Azərbaycan Xalq Cəbhəsi Partiyasının funksionerləri, Azərbaycan Xalq Cümhuriyyətinin banisi Məhəmmədəmin Rəsulzadənin anadan olmasının 135-ci il dönümü ilə bağlı dövlətçiliyimizin, müstəqilliyimizin banisinin abidəsini ziyarət ediblər. Sədr Razi Nurullayev abidə qarşısında Məhəmmədəmin Rəsulzadənin Azərbaycan dövlətçiliyi, xalqı üçün nə qədər əhəmiyyətli şəxsiyyət, lider olması barədə çıxış edib. Məhəmmədəmin Rəsulzadə Azərbaycan xalqının tarixində mühüm rol oynamış bir şəxsiyyətdir. Məhəmmədəmin Rəsulzadə məhəbbəti Azərbaycan xalqının ürəyində yaşayır. Və Məhəmmədəmin Rəsulzadə heç zaman Azərbaycan xalqının ürəyindən silinə bilməz. Partiya üzvləri daha sonra milli liderin valideynlərinin məzarını ziyarət edib, onların ruhuna dualar ediblər.